faktlar da var ki, bu faktlar İranın Ermənistana dəstəyi ilə bağlıdır. Yəni İranın Ermənistana həm mülki təyinatlı vasitələrin, ərzaq və digər məhsulların, həm də hərbi təyinatlı məhsulların verilməsi, satılması məsələsidir. Ən sonda da diplomatik gərginlik və Ermənistan açıq şəkildə Ermənistanın dəstəklənməsi, Zəngəzur məsələsində İranın mövqeyi. Yəni bunu mən ümumiyyətlə 100% doğru hesab etmirəm. İranın Ermənistana qoyduğu, təbii ki, bu son illərdə Ermənistanla saxladığı münasibətlər əslində Ermənistanın xilasına yönəlib. 90-cı illərin əvvəllərində erməni siyasətidir, bu da erməni bir şərhidir hər halda. Ermənilər tədbirli millətdir, etiraf etmək lazımdır, tədbirlidirlər. Məlumatlıdırlar, informasiya ilə çox işləyirlər, informasiyanın əhəmiyyətini bilirlər, dezinformasiyanın da yerində istifadə edə bilirlər. Biz açıq demək lazımdır bəzi məsələləri. O baxımdan Ermənistanın bu informasiya müharibəsində, Ermənistanın bu tələlərinə düşmək lazım deyil. Mənim fikrimcə İran Ermənistanla bağlı məsələdə konkret mövqeyini nümayiş etdirib. Son açıq mövqe də Qafanda konsulluğun açılması idi. Tələsik açılması idi və İran, Ermənistan, İran qarşılıqlı rəsmi səfərlərinin təşkil olunması idi.